Buyur. Anam şəhid anasıdır, bir qardaşım da veterandır. 93-cü il şəhidlərindəndir. Qardaşım biri də əlildədir, sızaqsızdır. O veteran 6 il suruc beyliyibdir, paşır kontrujunudur, ailəsi var, nəşuğa var. O bir şey dısız ağızsız kardeşim, onunla dolanmayıp çıxıb qırağa. İndiyə qədər anam hökumətdən heç nə istəmiyib. Hökumətdən çıxaram, hökumətdən heç vaxt heç nə istəmiyib. Burada icra hakimiyyəti qabağında olmaz çəkiliş eləmək. İcra hakimiyyəti qabağında olmaz çəkiliş eləyə. Bu şəhid anasıdır da, niyə bəs qəbul eləmir bəs? İcra başçısı indi buradaydı. İcra başçısına bundan önce bir ildir, sən bir ildir buna qabağa kimi yox. Bir ildir gündə deyir, sabah gəl, ölsün, gəl, mən kömək edəcəm. Şəhidimizin adı nədir? Abbasov, Qoşqar, Asim oğlu, Şəhidlər Xiyabanı. Nə ilə bağlı siz gəlmişsiniz? Mən onunla bağlı gəlmişəm ki, bax, özünün öyü çor. Veteranın, veteran yaşayır da, nə veteranın öyüdür. Onun öyü çor, nə ona kömək edirlər. Nə o əlil qardaşıma, kimisə himayəsində bir damda yaşayır, yağış yağında içinə tökülür. Bu ona biraz dam düzeltmek istedi, kömək eləyin de, əlildir bir vətəndaş kimi, mənə kömək eləyin. Deyir ki, hələ təzə şəhidlər eləyəcək. Mənim şəhidim pensiyamı çıxıb. Mənim qardaşım 90-cı ildə olub. Yoxdur axı təzə şəhid. Bu nə deməkdir? Təzə şəhidlər eləyir, köhnə şəhidlər eləyir. Fərqi var. Buradakılar üçün yəqin fərqi var. Neçə dəfə anam gəlib getmiş bura? Nədir qadan alım? Neçə dəfə bura gəlib getmisiniz? 10 dəfə bəlkə, 20 dəfə bəlkə. 7-8 dəfə, 10 dəfə də nə? Siz icra başçısına görüşmüsünüz? Görüşmüşəm. İcra başçısının adı nədir? Məhməd müəllim. Bu Tovuz rayonundandır. Tovuz rayonundandır. Aşağı ay bu tərəfdəndir öz kəndi. Və görüşümüz nə deyib bəs? Görüşmüşəm deyir ki, bizə büdcə yoxdur, amma köməkləriq biraz eləyərik. Biraz da köməkləriq belə ki, məsələn mənə köhnə şifr təkliflər Məhər Ələkbərov məktəbində söküntü var oradan. Mən də getdim, baxdım, oradakı materialın heç birisi yəni ki, istifadəsizdir. Mən ev tikirəm. Töyüq damı yox. O ağaçlar mənə fərq mismarlar çiçdi olur işlədəyəm. Yəni ki, mən... Özü xəstədir, mən, biraz müalicələri var. Bax, ilk solunur danışmadan da ağızlar dəyir. Yoldaşım da rəhmətə gedib, borç, xarç deyəndə köməkləri istədim. O veteran oğlum 80 manat alıyor. Nə, hansı qazaqlar? O evinizi çəkə bilərik o üçün. Böyüdə, atam anam, əgər imkan varsa, mən bu dəqiqə istəyərim. Yaxşı ona, yaxşı. Mən bu dəqiqə istəyirəm, evim çəksin. Çünki tamam uçub gedir. Hətta o dam örtüyü dediyimiz aşağı çöküb altdan uşaqları çağırıb qonaq. Dayaq qoymusuz. Dayaq qoydurmuşam. Onu da çəkdirmişəm kəs səvətinə demişəm ki verin. Bu da deyir ki, hə, yaxşı, yaxşı, gəl çəkərik onu. Hər qadın yuxarı üstdənəm. Yuxarı üstdən. Problem sizdən zəmi olsun. Adım özümün Abdullayev Təzəgül Vaqif qızı. Özümün adım. Məsələn, indi mənim adım da kətdə elədi ki, ev kişinin adını çağırılır da. Heç 5000 manat da bunu heç şey eləmir, ödəmir.